Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil təqdim edirik. Kupçalıdır. 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 3 otaqlı bir mənzil təqdim edirik. Tam Prospekt yolunun kənarında yerləşir. Burada belə bir santar qovşaq var. Burada belə bir mətbəxi var. İsti pol yığılıbdı. Bütün ev ümumi olaraq isti pol işlənilibdi. Burada isə belə bir yataq otağı var. Prospekt yolun kənarında yerləşir. Burada isə belə bir qonaq otağı var. Masazı da yerləşir. Mərkəzi yolun kənarında. Buradan balkona çıxışı var. Belə bir balkonu var. Bura mənzildən çıxan artıq əşyalar yığılıbdı. Burada isə belə bir barəcə detisk otağı var. Bu otaqdan da balkona çıxış var. Tam Prospekt yolunun kənarındadır. Burada isə belə bir qladovka var. Bu mənzilin qiyməti 73 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.